Mahir Məmmədli hal-hazırda bizlə birbaşa bağlantıda olmalıdır və o da elə Ağdamdan son vəziyyəti bizə çatdıracaq. Buyur Mahir, söz səndədir. Ağdam rayonunun Mirəşirli kəndindəyik. Sentyabrın 27-sinə qədər bura artıq mövcud olmayan, o vaxt mövcud olan təmas xəttinin sıfır nöqtəsi idi. Buradan o yana Ermənistan silahlı qüvvələrinin nəzarətində idi. Bugün noyabrın 20-sidir və Azərbaycan ordusu Ağdam şəhərinə daxil olub. Bu, noyabrın 10-unda əldə olunmuş razılaşmaya əsasən həyata keçirilib və Ağdam rayonu Azərbaycana tam təhvil verilib və indi biz Mirəşirli kəndinin sakinləri yığışıblar. Bura bir daha xatırladım ki, burada keçmiş təmas xətti yerləşirdi və artıq adamların biz bayaqdan sevincini müşahidə edirik. İndi biz sakinlərdən birinə yaxınlaşacağıq. Salam əleyküm. Təbrik edirəm sizi. Ağdam şəhərinin, Ağdam rayonunun tam olaraq Azərbaycana təhvil verilməsi və Azərbaycan nəzarətinə keçməsi münasibəti ilə. İstədim sizin təəssüratlarınızı öyrənəm. Özünüzü təqdim edin əvvəlcə. Həsənov Xəqani Sadayoğlu, Ağdam rayonu Mirəşəllikən sakini. Həqiqətən də bugün sevincimizin həddi hüdudu yoxdur. Bu ordumuz tərəfindən, Rəşadət ordumuz tərəfindən, cənab İlham Əliyevin, Ali Başkanlığımızın tərəfindən bu bizə sevindirici şey, qurur yaratdı. Bizə də nə prezidentimizə təşəkkür edirəm. Heç vaxt o düşmənin başına yumruğu əski olmasın inşallah. Həmişə o yumruğu düşmən təpəsində olsun. Bugünkü həqiqi o Ağdam cənab, mən də qardaşım şəhid olub. Sanki elə bilirəm ki, onların hamısı yaşayır. Bu balaca bir kətdə 12 dənə şəhidimiz var. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Bu sevinci bizə yaşadan orduya, bu deyib hansı ki, burada da varımızdır. Onların qarşısında baş əyirik. Şükürlər olsun ki, bugünkü günümüzdə bu sevinci bizə yaşatdılar. Sentyabrın 27-sinə qayıdaq. O vaxtı bura təmas xətti idi. Yəni. Artıq belə bir təmas xətti mövcud deyil və Azərbaycan ordusunun əks həmlə əməliyyatı nəticəsində Müzəffər Ali Başkomandanımız İlham Əliyev də dəfələrlə bildirib ki, təmas xətti artıq mövcud deyil. Sentyabrın 27-sində vəziyyət necə idi və bugün necədir? Sentyabrın 27-sindən ilk günündən bugünə kimi kəndi dəhşətli dərəcədə atəşə tutulur və kəndin əksər cəmaatı kətdən çıxmadı, əsgərlərimizə dayaq oldular. Yəni onlara da təşəkkürümü bildirəm ki, əsgərlərimizdən eyni bir şeydə oldular, mövqədə oldular. Bugünkü günümüzə yenə şükür ki, indi hamı sevinç qürurunla, sevinç hisslərini yaşayır. Allahıma min şükür olsun. Sağ olun, bir daha təbrik edirəm. Hamınızı təbrik edirəm. Və bir daha xatırladım ki, bura Ağdam rayonunun Mirəşirli kəndidir. Sentyabrın 27-sinə dək bura keçmiş təmas xəttinin sıfır nöqtəsi idi. Təxminən buradan 100 metr aralıda Azərbaycan ordusunun postları yerləşirdi və daha sonra artıq Ermənistan ordusunun, işğalçı Ermənistan ordusunun nəzarətində olan ərazilər idi. Azərbaycan ordusu sentyabrın 27-sindən başlatdığı əks həmlə əməliyyatı və 44 gün davam edən müharibə nəticəsində bir çox ərazilərimizi işğaldan azad etdi və Ermənistan ağ bayraq qaldırmağa, atəşkəs müqaviləsinə imza atmağa məcbur oldu və bugün noyabrın 27-sində Ağdam rayonu tam olaraq Azərbaycana təhvil verildi. Bu, noyabrın 10-unda imzalanmış razılaşma əsasında həyata keçirildi.